Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan Beynəlxalq Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi Beyləqan rayonunda əhalini dayanıqlı və keyfiyyətli içməli su ilə fasiləsiz olaraq təmin etmək üçün fəaliyyətini günün tələblərinə uyğun olaraq qurub. Beyləqan şəhəri ərazisində 5467 abonentə içməli su xidməti göstərilir. Rayonda hər il abonentlərin sayı artmaqdadır. Belə ki, 41 yeni abonentlə müqavilə bağlanaraq su ilə təmin edilib. Baş vermiş 233 qəza dərhal aradan qaldırılıb. 348 ədəd su sayğacı yenisi ilə əvəz olunub. 857 ədəd su sayğacı isə təmir olunub. İstehlakçılar içməli su ilə təmin etmək üçün məhsuldarlığı saniyədə 95 litr olan subartezian quyuları, su qəbul edici anbar, nasos stansiyalar, magistral xətt vasitəsilə mərkəzi anbar su ilə təmin olunur. Mərkəzi anbarda su zərərsizləşdirdikdən sonra 91,7 kilometr magistral şəbəkə vasitəsilə 5467 abonent dayanıqlı su ilə təmin olunur. Beyləqan Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi balansında olan əkin sahələrinin suvarılması üçün 1300 kilometrə yaxın uzunluqda suvarma kanalları, 1333 kilometr uzunluqda korrektor drenaj şəbəkəsi, 135 ədəd subartezian quyusu, 8 ədəd nasos stansiyasından istifadə eləyir. Ötən ilin istismar tədbirlər planına uyğun olaraq su itkilərinin qarşısının alınması üçün şəhər ərazisində 150 hektar əkin sahəsini su ilə təmin edən torpaq məcralı kanalın 1,2 kilometr hissəsi üzərindəki qurğularla birlikdə təmir olunub, beton üzəyə alınmışdır. Və eyni zamanda Əlnəzəri kəndi ərazisində 1500 hektar ərazini su ilə təmin edən torpaq məcralı kanalın 0,8 kilometr hissəsi üzərindəki qurğularla birlikdə beton üzəyə alınmışdır. Bu görülmüş tədbirlər nəticəsində içməli su sahəsində 3%, suvarma su sahəsində isə 2% itki azaldılmışdır. Rayon ərazisində suvarma sahəsində görülən işlər nəticəsində əkin sahələrindən bol məhsul əldə edilir. Fermerlər ötən ilin məhsulunu yığdıqdan sonra bu il yenidən əkinə başlayıblar. Hazırda sahələrdə suvarma davam eləyir. Beyləqan sakiniyəm, bu kəndin ağsaqqallarından biriyəm. Uzun illərdir əkinçiliklə məşğuluq. Allah dövlətimizin bayrağını uca eləsin ki, bizə şəraiti yaradıb. Qay eləyirik, qay eləyirlər, qu deyirik, qu eləyirlər. Nə mənada deyirəm, ay oğul onun. Yəni əkinçilikdə birinci yeri tutan sudur. Bu ildə bir, deyim də bir 3-4 ildir ki, sudan heç bir əziyyətimiz yoxdur. Suyun bu qıt dövründə dövlətimiz bizi suyla lazımi qaydada təmin eləyir. Biz də çalışırıq ki, becərdiyimiz məhsullardan yetərincə istifadə eləyə bilək. Qeyd eləyək ki, Beyləqan Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi Beyləqan rayon ərazisində Eyvazallar, Türklər, Aşqallar kəndləri və Şərq qəsəbəsində modul tipli su təmizləyici qurğu və 59 bulaq vasitəsi ilə 21.200 nəfər əhaliyə xidmət eləyir. Birinci Şahsevən və İmamverdilər kəndlərində 31 ədəd dəyəri ödənilməyən ictimai bulaq vasitəsi ilə 17.600 nəfər əhaliyə içməli su xidməti göstərilir. Ümumilikdə Beyləqan Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi 6 kənddə bulaqlar vasitəsi ilə əhalini içməli su ilə təmin eləyir. Bundan başqa suvarma sahəsində il ərzində 55 ədəd hidrotexniki qurğu, 56 ədəd subartezian quyusu, 34 ədəd mexaniki elektrik avadanlığı təmir edilərək istismara verilib. Bundan əlavə, ilin əvvəlindən idarənin istismar tədbirlər planında nəzərdə tutulmuş 3 ədəd subartezian quyusunun əsaslı təmir bərpa işləri başa çatdırılıb.